Əziz dostlar, xanımlar və cənablar, 42 gündür ki, hazırki hakimiyyətin siyasi girovluğunda olan Bəxtiyar Hacıyev azadlıq aksiyası keçirir. Bilirsiniz ki, Bəxtiyar Hacıyev ötən ilin 9 dekabrından şərlənibdir, tam qanunsuz motivlər üzərindən cəmiyyətdən təcrid olunubdur. Son 4 gündür ki, Bəxtiyar ümumiyyətlə su da içmir, ölüm acılığına start veribdir. Hakimiyyət isə hələ də özünü vətsiz aparır, məsuliyyətsiz aparır. Baxırıq ki, Münhendə İlham Əliyev gülür. Onu həbs edən Vilayət Eyvazov çox güman ki, Bəxtiyarın hazırki aqibətindən ləzzət alır. Biz hər an Bəxtiyarın ölüm xəbərini işlə bilərik. Azərbaycan cəmiyyətinə, Azərbaycan xalqına buradan səslənirəm ki, Bəxtiyarın aqibətinə layiqiyyət qalmasınlar. Bəxtiyarın talihinə layiqiyyət qalmasınlar. Artıq Bəxtiyarı azad edin deməkdən belə dilimiz qabar olub. Sadəcə adam olun. Bəxtiyarı öldürməyin.